Daha bir trigonometrik taneler sistemi halledeyim. Verilip ki sinüs x sinüs y hasılı 4'te 3'e beraberdir. Tanyası x tanyası y hasılı ise 3'e beraberdir. Bu sistemin ikinci tenliğinden başlayalım. Tangens x tangens x tangens y hasilini ya da sinüs x böl kosinüs x vurulsun. Tangens y ise ya da sinüs y bölünsün kosinüs y. Şimdi nezere alsak ki bu kesirlerin hasilinde suret birinci tenliydi. Yani 4'te 3'e beraberdi. Onu da buradan alarak 4'te 3 bölünsün kosinüs x kosinüs y hasili beraberdi 3'e. Buradan da kosinüs x kosinüs y beraberdi 4'te 3 bölü 3 yani 4'te 1'e. Şimdi bunu nezere alıp ikinci sistemi yazabiliriz böyle bir şekilde. Sinüs x birinci tenliği saklayaq. Sinüs x sinüs y beraber 4'te 3'e. İkinci tenliği ise kosinüs x kosinüs y beraberdi 4'te 1'e. Şimdi bu iki tenliği taraf tarafa toplayaq. Toplasaq böyle bir tenliği alırıq. Deməli sinüs x sinüs y üstə gəl kosinüs y x kosinüs y bərabərdir 4'də 3 üstə gəl 4'də 1 olar 4 böl 4 yəni 1. İndi bu cəmi fikir versək sinüs x sinüs y üstə kosinüs x kosinüs y bu kosinüs x çıxılsın y'dir toplama düsturlarına görə. Deməli kosinüs x kosinüs x çıx y bərabərdir 1 aldıq. Buradan x çıx y x çıx y bərabərdir və yaxud da bunu yazaq sisteminizə. Deməli belə bir şəkil gəldi sistem. Birinci tənlik sinüs x sinüs y bərabərdir 4'də 3. İkinci tənliyimiz isə olur kosinüs x çıx y bərabərdir 1'ə. Buradan indi ikinci tənliyə əld edib yaza bilərik ki, birincini saxlayaq yenə sinüs x sinüs y bərabərdir 4'də 3. İkinci tənlikdən isə x çıx y bərabərdir 2n pi'ə. Sadə trigonometrik tənliyidir. İndi isə x bərabərdir buradan ikinci tənlikdən x bərabərdir 2m pi üstə gəl y əvəz yaza bilərik. Bunu birinci tənlikdə x-in yerinə əvəz edib belə bir tənlik alırıq. Sinus 2m pi üstə gəl y vurulsun sinus y bərabərdir 4'də 3'ə. Sinüs 2n pi üstə gəl y çevrilmə düsturuna görə bu 2n pi'də 2 pi'də sinüs adını dəyişmir. 2 pi üstə gəl y düşür birinci rübə. Burada da sinüs müsbətdir. İşarəsi onda olar sinüs y vurulsun sinüs y bərabərdir 4'də 3'ə. Buradan da sinüs kvadratı y bərabərdir 4'də 3. Sinüs y bərabərdir plus minus kök altında 3 bölünsün 4 kök altında 4'ten de 2 çıkar kalar kök altında 3 böl 2. Şimdi buradan elde edip y'i tapa bilərik. Deməli y beraber olar tənliyimizi keçirdik burası sinus y beraber oldu plus minus kök altında 3 böl 2. Bir dəfə plus götürük ikinci dəfə isə minus kök altında 3 bölü 2 için həll edib y'i tapaq. Birinci üstə gəl için plusun götürsək onda y beraber olar mənfi 1 üstündə n kök altında 3 bölü 2 sinus pi böl 60 dərəcədə yəni pi bölünsün 3 ilə bərabərdir. Üstə gəl n pi. Buradan indi y'i bu tənlikdə əvəzləməmiz buradadır. Burada y'in yerine
bu ifadesini yazıp x tapa bilər, x beraber olar. Bunu y 1 ile işarelik, bunu olsun x 1. Mənfi 1 üstünde n, pi bölünsün 3, üstüne gel np, üstüne gel 2np. Onda olar mənfi 1 üstünde n, pi bölünsün 3, üstüne gel 3np. Deməli, bir kök x için oldu bu ifade. Y1 de oldu bu ifade. İndi isə ikinci hissəni götürək. Sinus y mənfi kök altında 3'e bərabərdirsə, deməli mənfi için götürsək, onda y bərabər olar mənfi 1 üstündə n. Bu dəfə arksinus mənfi kök altında 3 bölü 2 mənfi pi bölü 3, mənfi pi bölü 3 də bərabər olur. Üstə gəl n pi. Buradan da eğer mənfi 1'i versek bura, onlar mənfi 1 üstünde n üstüne gel 1, pi bölünsün 3, üstüne gel n pi. İndi bunu yeniden əvəzləməmizdə koyaq, x'i tapaq, x beraber olar, bunu y2 ile işarelik, bu da olsun x2. Mənfi 1 üstünde n üstüne gel 1, pi bölünsün 3, üstüne gel n pi. Üstüne gel 2np. Bu da beraberdi. Mənfi 1 üstünde n üstüne gel 1, pi bölünsün 3, üstüne gel 3np. Deməli, indi artık yekunlaşdırıb cavabları deyə bilərik ki, deməli, bir kökdə deməli, olacaq y mənfi 1 üstünde n üstüne gel 1, pi bölünsün 3 və x üstüne x2 de buna beraberdi. Cevaplar oldu bu qeyd etdiyimiz ifadeler.